Qarabağ müharibəsində 44 gün ərzində çox çətin mübarizə aparıldı. Bu təcrübə bir daha onu göstərir ki, 4-cü hakimiyyət hesab edilən media vəzifə qüvvələrinin əlində manipulyasiya alətinə çevrilib. Türkiyə prezidenti Recep Tayyip Erdoğan Türk dövlətləri təşkilatının media və informasiyadan məsul rəsmilərinin İstanbulda keçirilən 4-cü toplanışına göndərdiyi video müraciətində belə deyib. Toplantıda çıxış edən Azərbaycan prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri şöbəsinin müdir Heykəmt Əcəb bildirib ki, Azərbaycan Qarabağda sülh əməlləri həyata keçirdiyi halda Təəssüflər olsun ki, yenə də ölkəmizə qarşı qara axma kampaniyası davam etdirilir. Türkiyə Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin təşkilatçılığı ilə Dövlət Dövlətləri Təşkilatının media və informasiyadan məsul rəsmilərinin İstanbulda keçirilən 4-cü toplanışda Türkiyə, Azərbaycan, Qazaxstan, Özbəkistan və Qırğızstandan nümayəndələr iştirak edib. Tədbirdə çıxış edən prezidentin köməkçisi Həkimət Hacıyev Erməni lobbi təşkilatları tərəfindən Azərbaycana qarşı qaraxamlama kampaniyalarının davam etdiyinə diqqət çəkdi. Hekimət Haciyev bu çirkin əməllərə qarşı mübarizə səylərini artırmaqın zəruriliyini vurğulayıb. Azərbaycan müstəqilliyinin 30 illiyini qeyd edir digi bir zamanda müstəqillimizin ilk illərindən biz bu kimi hücumlara məruz qalmışıq. Və xüsusilə 44 günlük Qarabağ savaşında bu Qarabağ dastanında Biz hibrid müharibə, psixoloji müharibənin bütün elementləri ilə üzəgəldik. Keçən il mən bir daha fürsətdən istifadə edərək bu toplantıda olan qardaşlarımıza, dostlarımıza hər birinə təşəkkür etmək istərdim ki, sizlərlə birlikdə, biz birlikdə ağdama getdik və işğaldan azad olmuş Azərbaycan torpaqlarına baxdıq və ordakı dağıntıları da siz gözlərinizlə gördünüz. Biz Türk dünyası olaraq, Türklü dövlət təşdiqlü təşkil, dövlətlər təşkilatı olaraq dünyaya əməkdaşlığı, işbirliyini, xoşniyyətimizi təqdim edirik. Prezidentin käbəçsi bu kontekstdə media sahəsində təcrübə mübadiləsinin və həmrəyliyin labidliyini qeyd edib. Tədbirə göndərdiyi video müraciətdə media sahəsində həmrəyliyin əhəmiyyətini bir daha vurğulayan Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan medianın bəzilərinin əlində həqiqətləri gizlətmək, təhrif etmək aləti olduğunu deyib. Qarabağ savaşısısırasında şahid olduğumuz yalan və iftira furyası bizə həm bu məsələnin önəmini hatırlatmış hem de güçlerimizi birleştirmemizin ne kadar vazgeçilmez olduğunu göstermiştir. Savaş sadece sahada verilmemiş. Yazılı ve görsel basından sosyal medyaya kadar pek çok mecrada 44 gün boyunca çetin bir mücadele yürütülmüştür. Artık hepimiz şu gerçeği çok net biçimde görüyoruz. Dijital faşizm bugün milyarlarca insanın doğru ve tarafsız haber alma hakkını engelleyen bir təhdid unsuru halinə gəlməzdir. Bilahsə heç bir otokontrolün, denetimin, quralın, etik dəyərlərin olmadığı sosial media məcraları bütün toplumlər üçün ciddi risklər oluşturmaqdadır. Şanlı zəfərimizlə nəticələnən Qarabağ müharibəsi dövründə nümayiş etdirdiyimiz həmrəylik sosial mediada da özünü bəruzə verib. Biz informasiya cəbhəsində Azərbaycanla birgə mübarizə apardıq deyən Türkiyə prezident administrasiyasının kommunikasiya idarəsinin rəhbəri Fəhrəddin Altun türk dili dövlətlərinə qarşı dezinformasiya bombalarının işə salındığını qeyd edib. Bu səbəbdən informasiya təhlükəsizliyi sahəsində türk dili dövlətlər arasında əlaqələrin daha da inkişafına ümid bəslənir. Məläyinqlabla ATV xəbər.